Efirimiz davam edir. Mama ginekoloq şöylə Əkbərova studiyamızdadır. Hal-hazırda canlı yayımlanırıq. Həkimdən əlaqə saxlamaq istəyənlər varsa National Prime Hospital'a müraciət edə bilər. Şöylə xanım, hoş gördük. Necəsiz? Hoş gördük, Ləman xanım. Eşitdiyimiz qədərilə müraciət edənlər sırasında xanımlar nəzərdə tutulur. Disfunksional uşaqlıq qanaxmaları ilə çoxdur. Və səbəb nədir? Daha çox nələri siz müşahidə edirsiniz müayinə sırasında? Buyurun, sizi dinləmək istəyərdik. Ləman xanım, vacib mövzuya toxunursunuz. Disfunksional uşaqlıq qanaxması bu tibbi olaraq bizim bizim səsləndirdiyimiz bir termindir. Qanaxma deyək ümumiyyətlə. Qanaxma və ya fərq etməz. Menstruasiyadan kənar qanaxma olması, menstruasiya zamanı itirilən qanın miqdarının çox olması. Bunlar hamısı artıq disfunksional, yəni normadan kənar olmalar göstəricisidir. Həmişə demişik, yenə də vurulamaq istəyirdi. Birinci, normanı bilməliyik ki, sonrasında anomaliya nədir, onu başa düşək. Norma nədir? Yəni, menstruasiya müddətinin, günlərinin sayının bəlli olması. Yəni, xanımlar bilməlidirlər ki, menstruasiya zamanı 3 gün, 5 gün və ya 7 gün qanama ola bilər. Bu, normal sayıla bilər. Kimdə 5 günlük, kimdə 7 günlük. Menstruasiya günləri azından, yəni qanama zamanı gün ərzində normada 2-3 pedin dəyişilməsi. Bu yenə də normadır. Bundan başqa, menstruasiya müddətinin 21-35 gün arası olması. Yəni, 21 gündən tez olarsa bu artıq anomaliyadır. 35 gündən gecə olarsa bu artıq gecikmədir. Yəni, amma bir ay deyil, nəzarətə saxlayıb bunu... Ola bilər ki, bir dəfə gecikmə olsun və yaxud da bir dəfə tez olsun. Bunu biz problem saymırıq. Bəli, bəli, bəli. Onun problemi saymırıq. Əgər bu müntəzəm olaraq təkrarlanırsa, artıq bəli, burada araşdırma lazımdır. Yəni, normanı biz bilməliyik ki, bədənimizdə baş verən dəyişikliyi də başa düşək ki, bu dəyişiklik nədir? Disfunksional qanama nədir? Qanama günlərimizin sayının artması. Gün ərzində 3 peddən çox, yəni ki, burada təmizlikdən, gigiyenadan söhbət getmir. Yəni, real olaraq məcburiyyət qarşısında pasiyentin hər 2 saatdan bir pedi dəyişmək məcburiyyətində qalmasından söhbət gedir ki, laxta-laxta qan gələ bilər və yaxud da duru şəkildə qan gələ bilər ki, burada artıq günü 3 ped deyil, daha çox ped dəyişilirsə, o artıq qanaxmanın olmasının göstəricisidir. Qanama günü əgər əvvəllər 3 gün, 5 gün və ya 7 günü idi, amma indi daha çox olur. 7 gündən çox, 10 günə qədər, bəzən 10 gündən çox, ayın yarısı pasiyent deyir ki, məndə qanaxmalarım olur. Bu artıq patologiyadır. 2 çıqıl arasındakı müddətin qısalması. Yəni, əvvəl 25 gündən bir, 28 gündən bir, 30 gündən bir olurdursa, amma artıq müntəzəm olaraq 21 gündən qısa olursa, yəni artıq ayda 2 dəfə olması bu problemdir. Cinsi əlaqədən sonra qanamaların olması, ləkələnmələrin olması bu problemdir. Bunları mütləq araşdırmalıyıq. Və hər qanama, belə deyib, çox gözəl vurguladınız ki, hər kənar çıxma problem deyil. Əgər bu ildə bir dəfə olursa və təkrarlanmırsa, burada təsadüf nəticəsində ola bilər, hər hansı bir səbəbdən hormonal fonda dəyişiklik baş verir, sonra orqanizm özü də bunu tənzimləyir. Amma dediyiniz kimi, cinsi hormonlarda hər hansı bir dəyişiklik baş verərsə, bəzən pozulma baş verir və bu müntəzəm xarakter alır. Qalıcı olur. Bəzən təkcə cinsi hormonlarda deyil, qalxan verir, bəzən hormonlarında dəyişiklik baş verir. Daxil sekresiya vəzləri deyək. Digər hormon sintez edilən orqanlarda problem yarana bilər. Bundan başqa pasiyentdə uşaqlığın və yaxud da yumurtalığın istər xoş və bəd xəstəlik yeni törəməsi ola bilər ki, boyuzdə siqnal verir. Ən çox rast gəlirik bu cür dəyişikliyə. Biz uşaqlığı keçən verilişimizdə ilə vurgulamışıq. Fibromiomasında, poliplərində bu cür qanaxmalar. Qanama müddətinin uzun olması, laxta şəklində, bəzilərində isə duru qan şəklində qanamaların olması artıq bu araşdırılmalıdır. Yəni, həm hormondan asılı ola bilər, həm yeni törəmələrin yaranmasından asılı ola bilər. Biz bunu necə araşdıra bilərik? Pasiyentlərin təbii ki, ilk öncə şikayətlərini dinləyərək, bu problemlər nə vaxtdan yaranıb, nədən sonra yaranıb, müntəzəm olaraq mı bu problem var, yoxsa bir dəfə olmuş bir şeydir. Bu müayinələr, şikayətləri dinlədikdən sonra biz artıq qərar veririk, ultrasonografiya, yəni ultrasəs müayinəmizi icra edirik. Uşaqlıq daxilində, uşaqlıq boynunda hər hansı bir yeni törəmə varmı, onu aşkarlayırıq. Bundan başqa, ehtiyac olursa pasiyentə artıq hormonlarını yoxlamağı tövsiyə edirik. Burada yenə də qalxanvari vəzin hormonları daxil olmaqla, cinsi hormonlar da başda olmaqla hormonal fonu araşdırmalıyıq ki, görək qanamanın səbəbi nədir.
Adətən, deməli deyək də, qanamağa biz rast gəlir reproduktiv yaş dövründə. Reproduktiv yaş dövründə 21-45 yaş arası rast gəlinir ki, burada qadınlarda daha çox belə deyək, hormonlar fonda dəyişikliyi baş verir və buna bağlı olur. Amma 45 yaşdan sonra isə qadınlarda daha çox xoş xəstəlik törəmələrin olması. Bura ola bilər poliplər, bu ola bilər fibromiomalar, bu ola bilər yumurtalıqlarda funksional kistlərin yaranması. Əslində, bunlar özləri də hormonal fondakı baş verən dəyişikliklərdən sonra meydana gəlir bu cür yeni törəmələrdə. O yeni törəmələrə bağlı olaraq görürük ki, bəli, artıq onlar da qanaxmalara səbəb olur ki, bəzən bunun yeganə yolu da əməliyyat olur. Çıxış yolu da əməliyyat olur ki, ya polipin çıxarılması, ya qanamaya səbəb olan kistan çıxarılması, ya qanamaya səbəb olan fibromioman çıxarılması. Bu artıq səbəb olur. Çox maraqlı deyə bu əməlisi üçün müalicə sırasında öyləmək haqqımız var. Məsəl üçün, deyək ki, bax, dediyimiz hormonal pozunluqlar hər hansı bir səbəblə yarandı. Və bunda sikl pozunluğu, istəyir juvenil qanaxma olsun, istəyir belə fərq etməsin. Yəni, bu insanda disfunksional bir qanaxma varsa, hormonlarda olan patoloji disfunksiyalar nəticəsində təyin olunur. Bunun menstrual sikli, ümumiyyətlə, ultrasəs müayinəsində təqibə alınırmı? Əslində, niyə alınmır? Alınmalı deyilmi? Yəni, deyək ki, xəstənin şikayətləri, misal üçün, yoxladınız, ultrasəs müayinəsində baxış keçirildi, qan zərdabında bütün hormonlar yoxlandı və s. müalicə yazmaq kifayət edirmi? Əgər endometrium qanlaşmasıdırsa, hiperplaziya dediyimiz termin var, endometrium qanlaşmasından, qanlaşması deməkdir. O varsa, o zaman təqib mütləq lazımdır ki, bir sikl bitir, növbəti siklda biz baxırıq ki, endometrium incəlibmi, yoxsa yox. Olur ki, endometrium qalın olaraq qalır, bəli, sizin vurguladığınız kimi biz bunu ultrasəs təqibdə görə bilirik. Əgər qalın olaraq qalıbsa, burada artıq bir mənalı olaraq... Niyə siz yalnız uşaqlığın endometrium qalınlaşmasını nəzərə alırsınız ki... Niyə məhz onu vurguladınız? Əgər qalınlaşma varsa, o zaman təqib mütləq lazımdır ki, görə bu incəlmə gedir, yoxsa yox. Bəlkə folikul yetişmir? O, anovulator çıxıldı. Ucu burada polikistoz sindromu. Bəlkə sarı cisimdə problem var? O, bir dəfə olursa, heç. Bəlkə folikulda atresi... Yox, mən ona görə deyirəm, müalicəsi, misal üçün, ultrasəs müayinəsi təqibi sırasında aparılır mı? Mən, misal üçün, mama ginekolog olsaydım. Mən xəstəmə ultrasəs müayinəsində təqib eləyərdim, yazdığı müalicələrə rəğmən, belə deyək. Əgər hiperplaziyadırsa, onsuz da orada təqib eləyirik. Amma folikulyar... Onu bildik, hiperplaziyanı qoyaq bir qıraraq. Kistada da təqib eləyir, əlbəttə kistada da təqib eləyir ki, görə kista sorulub, yoxsa yox. Çünki funksional kistlər bəğvurladınız, sarı cisim kistasıdır, folikulyar kistadır. Onlar da adətən 2-3 sikldan sonra özü-özünə sorulur. Onu da təbii ki, biz təqib edib bilirik ki, bu sorulub, yoxsa yox. Amma digər, məsələn, hormonal fonuna bağlı olaraq dəyişiklik varsa, burada hormonal fonu biz üstünə düşməliyik. Yəni, onu diagnozu necə qoyuruq? Təbii ki, burada həm ultrasəs müayinə bizim köməyimizə gəlir, ultrasəs müayinədə baxırıq nə var, nə yox. Həm də hormonları yoxlayaraq baxırıq ki, nə var, nə yox. Artıq yolumuz necə olmalıdır, onu çözürük və o yolda gedirik. Düz vurguladınız, kistlərdirsə, və hiperplaziyadırsa, və miomadırsa, burada ultrasəs müayinə əvəzsiz rol oynayır. Fərq etməz, normal halda belə həmin o siklin yaranmasında təkan verən qüvvə nədir, hormon deyilmi? Hormondur, fazladır. Hormonda problem varsa, bəli, o hormonları təyin etdiyimizdə təqib etmək daha doğru olmazmı? Başa düşürəm, həkim üçün bəlkə də bu əlavə işdir. Yox, əlavə işdir, göstəriş varsa onu da icra edirik. Göstəriş, biz pasiyentin qanaxmanın səbəbini yaradırsa... Yəni, həkimin təyin etdiyi o müalicə sırasında mənə yazdığı hormon öz təsirini göstərirmir. Həkim ultrasəs müayinəsində niyə baxmır? Əgər hormonun, belə deyək də, pasiyentin şikayətləri keçirsə, orada artıq yox, ehtiyac yoxdur. Hansı hallarda dizim izləyirik? Kistlərdə və endometrium hiperplaziyasında. Biz orada pasiyentin şikayətləri getsə də, biz arxayın olmalı ki, bu sorulubmu, bu kista sorulubmu, endometrium incəlibmi, fazlaya uyğundurmu? Çünki pasiyent var ki, qanaması ilə gəlir, hiperplaziya var. Müalicə təyin edilir, qanama dayanır. Amma biz yenə də onun ultrasəs müayinədə baxırıq. Yenə də baxırıq ki, endometrium incəlib yoxsa yox. Ola bilər ki, incə, bəli, qan dayansın, ola bilər 2 gün, 3 gün qanama dayansın, sonra təkrar başlasın qanama. Biz artıq ultrasəs müayinə eləyəndə bilirik ki, burada qanamanı gözləyirik. Artıq pasiyentə növbəti etapı başa salırıq ki, təkrarlansa qanama, apardığımız müalicəyə baxmayaraq qanama təkrarlanırsa və əgər pasiyent, belə deyək də,
uyğun bir yaşda, uyğun bir şəraitdədirsə, biz onu biopsiya eləməliyik. Çünki hər qanama dərmana tabi olmaya bilər. Burada artıq bizə biopsiya kömək eləyir. Bir də bundan əlavə. Elə yaş qrupları var ki, xüsusən də 45 yaşın üzərindəki xanımlarda endometrium qalınlaşması varsa burada və qanama da varsa burada biopsiya mütləq icra olunmalıdır ki, qanamanın səbəbi ola bilər bizim gözümüzdən qaça bilən bədxəstəli bir törəmə olsun. Onu biz biopsiya ilə artıq qərarlaşdıra bilirik. Çünki bədxəstəli törəmələr, endometrium xüsusən bədxəstəli törəmələr həm qalınlaşma verir, həm qanaxma verir. Qanaxması olaraq, yəni misal üçün bugünkü gündə yaşamına davam edən insanlar çoxdur. Çox, həddən artıq. Yəni onu özünə şikayət bilmir. Fikirləşmir ki, bu insanın bəlli ölçüdə kapasitə var da. Bəli, bir qanı var. Bəlli ölçüdə o qan hardansa axırsa, bərpa olunmalıdır, dayanmalıdır. Deməkdir. Orqanizm maksimum onu bərpa eləyir. Amma bəlli bir yerə qədər. Baxır sizin yaşınıza, cinsinizə, yanaşı xəstəliklərinizə, yediyiniz qidaya, qəbul etdiyiniz dərmanlara, həyat tərzinizə keçirdiyiniz stresə bağlı olaraq o qanaxma sürətlənə də bilər, çoxala da bilər, azala da bilər və s. Amma o axan, gedən, itirilən qan yerinə qoyulmazsa həkim dediyi kimi anemiya, anemiyadan əlavə anemiyanın da yaratdığı digər fəsadlar, provokasiya edərək digər xəstəlik ağlınıza gəlməyəcək. Yəni bəlkə də o qanaxma sizin üçün son plana düşəcək. İlk plana elə dəhşət təhlükəli hallar çıxacaq ki, onu etməməlisiniz. Yəni qanaxma bəlkə də siqnal ola bilər. Qanamanın, belə deyək, orqanizmin təbii ki, kompensator imkanları var. Maksimum, bacardığı qədər. Orqanizm maksimum, məsələn, çalışır ki, öz onu bərpa eləsin. Amma təbii ki, bu imkanlar, belə deyək də, sonsuza qədər deyil. Və müəyyən əvvəl qanama olur ki, pasiyentin gemoqlobini yoxluyursan ki, anemiyanın heç əlamətləri yoxdur. Amma qan itir, çünki depodan da gedir axı. Və bir müddət gəlir ki, görürsən, hə, artıq qan göstəriciləri aşağı düşür. Qan göstəriciləri aşağı düşməklə siz doğrulur. Digər orqan və sistemlərdə də problem başlayır. İnsanın, belə deyək də, fiziki gücü artıq tükənir. Qidalanması da pozulur, iş qabiliyyəti də pozulur, mental sağlığı da pozulur. Orqanlar aç qalır. Əvvəlkinə nisbətən aç qalır. Həm aç qalır, həm də bərpa eləyə bilmir. Belə deyim də, ən çox biz buna harada rast gəlirik? Uşaqlığın subnukoz miyomalarında pasiyentdə hər çıxıl bu qanıyır. Bərpa olmamış yenə də qanıyır. Bərpa olmamış yenə. Ona görə o pasiyentləri biz əməliyyata götürəndə məcbur şəkildə qan köçürdürük. Yeni qanama başlamamış əməliyyata götürürük. Əməliyyat gedə-gedə yenə də qan köçürdürük. Çünki biz onu əgər qan köçürsək, əməliyyata götürməsək, növbəti qanamada yenə də bu. Biz buradan köçürdürük, oradan qanamanı davam edir. Ona görə pasiyentlər, yəni bu qanama çox oluram, boş verib getməsinlər. Çox olursa, niyə olursa, niyə? Belə deyək də, burada ya sənin uşaqlığında problem var, ya yumurtalıqlarında problem var. Yaxı qanama nədir? Bunu normal salamadır. Ya hormonal sistemdə problem var, qalxanvari vəzində problem ola bilər. Sənin qan yaradıcı orqanlarında problem ola bilər. Ola bilər qan xəstəliyi var, ümumiyyətlə, heç bu ginekoloji deyil. Ən azından onu düşünək ki, qanaxma var. Bəli. Həm axan yer var, axmasına səbəb var və axmasının da qarşısını ala biləcək komponent yoxdur. Yəni, burada qan sistemində problem də var. Yəni, qan belə deyək də, bizim bütün orqanlarımızın qidasıdır. Yəni, qan axmadan insan niyə olur? Qidalanma olur da, nəfəsi kəsilir bu orqanların. Kəş insanlar daha çox maraq göstərsələr tibbə. Biz onları marifləndirməliyik. Ya efirlərdən. Primitiv bitam oxusun, amma ən azından özünü tanıyaq. Primitiv şeyləri bilməliyik. Damarlarımız nə üçündür, o damarda nə axır, o qanın tərkibində nə var, o elementdə nə iş görür. Ən azından... Niyə göz qırpırıq, niyə nəfəs alırıq, niyə qulaqla eşidirik, burunla eşitmirik? Yəni, insan maraqlanmazmı bu barmaqları Allah mənə niyə verib? Bunu mən necə hərəkət elətdirirəm, niyə iki dənə verib? Niyə istini hiss edir, niyə soğuğu hiss edir, bəli də yəni. İnsan bununla maraq, niyə mən rəngli görürəm, amma bəzi yerlərdə qaranlıq görürəm, bəzi yerlərdə geniş görürəm. Hər şeyin bir səbəbi vardır. Hər şeyin bir səbəbi var. İnsan heç mi maraqlanmaz bununla? Suyu içirəm, onun soğuq olmasını, dadlı, dadsız olmasını niyə hiss edirəm? İçdiyim anda da, niyə eyni anda da qoxu hiss edir? Allah o qədər möcüzəvi bir şey yaradır ki. Çünki o qədər bizə ətrafdan təsir var ki, birincisi, birinci yaxın dərəcəli qohumlarımızda
A məndə də olub, narahat. Biz nəsillicə belə bizdə olur çıxıl. Və yaxud da qonşuda da belədir. Və falan kəsdə də bizim xoşumuza gəlir, ətrafdakı insanlar bizə desinlər ki, səndə problem yoxdur, məndə də belədir. Heç bir insan, çox nadir, heç bir deməyim. Təsəlli. Çox az bir insan var ki, həqiqəti eşitməyə xoşlayır. Biz nəyə xoşlayırıq? Əməliyyətə gediriksə qansız olsun, əməliyyətə gediriksə narkozsuz olsun, kəsilsiz olsun. Belə bir şeylər yoxdur da. Yəni, elə bir əməliyyatdırsa, adı üstündə. Burada kəsik olacaq. Balaca da olsa kəsik olur. Adi laparoskopik əməliyyatdan söhbət gedəndə mən pasientimə deyirəm. İynə vurmaq belə əməliyyat deyil. Bəli, o da prosedurdur. Orada da risk var. Müdaxilədir. Bəli, əlbəttə ki. Yəni, biz istəyirik, bizə şirin yalan desinlər ki, səndə heç nə yoxdur. Amma mən bunu öz pasientlərimə də deyirəm, sizin vasitənizlə, efir vasitəsilə izləyicilərimizə də deyirəm. Daha yaxşı olar ki, problem varsa onu erkən mərhələ də bilək və onun üstünə düşək. Nəinki gecikmiş mərhələ də və ağrı halda. Həmişə bunun iki tərəfli fəsadı olur. Həm canımız gedir, həm maddi tərəfdən, yəni maddiyyatımız da gedir. İnsanı da saxlayan nədir? Həm can sağlığıdır, həm də maddiyyatdır. Əgər bunları itirmək istəmirsinizsə, birincisi, profilaktik olaraq ildə bir dəfə müayinələrdən keçin. İkincisi, probleminiz varsa yenə də müayinədən keçin. Keçən ay yox idi bu problem, əla. Bir izləyin, gələn aydır bu problem təkrarlanırsa, artıq iki ay arxa-arxaya sizdə bu problem təkrarlanır. Bu artıq siqnaldır. Deməli, normadan kənara çıxma var. Bir müraciət edin müalicə həkiminizə ki, artıq iki aydır mən izləyirəm ki, məndə çıxılda problem var, gecikmələrim var. Çox zaman olur ki, pasientdə gecikmə olur. Gecikmədən sonra qanaxmalar olur. Onu heç olmasa biz baxaq, biz pasientə başa salaq ki, narahat olma, sənin qanaxman bu gecikmənin fonundadır. Amma ola bilər ki, bu gecikmənin fonunda da olmasın. Amma sizi həkim müayinə etsə, siz daha arxayın olarsınız. Ona görə yaxşı olar ki, o şirin yalanlara, arxayınçılığı qoyaq bir qırağa, biraz möhkəm olaq, biraz özümüzə və həkimimizə inanaq. Mən qınamıram, ola bilər eytibarsızlığı yanır. Yaxşı, bir həkimdən yoxlanma, ikinci bir həkimdən də, ikinci bir fikri də al. Bir özünü də araşdır ki, bu səbəb, nədən bu səbəblər ola bilər? Və ən azından problem varsa, erkən dövrdə o problemin üstünə düşüb, o malicə olunsun. Nəinki sonradan qan köçürülsün, plazma köçürülsün, 2-3 gün stasionarda qal, reanimasiyada qal, orqan itirəsən, niyə? Əgər bunu erkən mərhələdə kiçik bir dərman tətbiq etməklə və yaxud da erkən mərhələdə kiçik bir prosedur tətbiq etməklə bu problemi aradan qaldırmaq olarsa, niyə biz gedib ən son mərhələdə oradan itirəcək səviyyəyə qədər gəlib çatırıq? Yəni, mən indi öz sahəmdə deyirəm də, hər sahədə var bu problemlər. İndi mən öz sahəmdə deyirəm ki, uşaqlığın itirilməsi, düzdür, qadınlarımız sınırda biraz da psixoloji problem olur o ki, mən uşaqlığımı itirirəmsə bu dünyanın sonunda biz orada psixoloji söhbəti də aparırıq ki, xeyr. Orqan itirmək sizin dünyanın sonu deyil. Yaxşı olar ki, itirməkdir. Çünki bu uşaqlıq müəyyən bir funksiyası var. Onun qərarı belə verilərkən konsülüm aparılmalıdır. Bəli, yəni orqanı kəsib götürməklə iş bitmir. Yəni, hansısa bir həkimin tək cümləsi, kəlməsi ilə razılıq verməyin. Amma əgər göstəriş varsa və icra eləyiriksə, biz onu da pasienti psixoloji olaraq hazırlayırıq ki, pasient başa düşsün ki, indi hal-hazda bu müdaxil olmasa, bu əməliyyat olmasa, daha ağır bir şey ola bilər. Ola bilər, sən uşaqlığın qalsın. Amma Allah uzaq eləsin, sən özün olmayasan. Bu sənə lazımdırmı? Xeyr. Ona görə vəziyyəti gecikdirmədən şikayətiniz... Nə maraqlı ifadə edir, uşaqlığın qalsın, özün olmayasan. O elə çoxdur, elə ki, deyir, mənim uşaqlığım çıxmasın. Uşaqlığım yoxsa mən qadın deyiləm. Belə bir düşüncəni olması özü artıq, belə deyə də, insanda bir belə pis peşmançılığı yaradır. Ona görə ki, yaxşı olar ki, sizin şikayətləriniz varsa, birinci növbədə etibar etdiyiniz həkiminizə müraciət edin. Şikayətləriniz araşdırılsın. Şikayətiniz yoxsa, həmişə də deyirəm, yenə də deyirəm, ildə bir dəfə o rutin, o profilaktik müayinədən keçir. Və belə deyim, ultrasəs müayinənin yerin əvəz edən müayinədə yoxdur. Gözlə uşaqlıq boynunu müayinə etməyin də əvəz etməsi yoxdur. Yəni, bu həm bu olmalıdır, həm o olmalıdır. Ona görə uşaq pasient gələrkən biz onu ginekoloji stolda da müayinə etməliyik. Bəlkə qanama elə xarici cinsiyyət üzvlərindəndir. Bəlkə uşaqlığı boynunda polip var, o da qanayan. Onu biz çünki uzidə görməyə bilərik. Ona görə bir tək uzidə yetinməməliyik. Biz həm də uşaqlığı boynunu, uşaqlığı yolunu, onu da xarici cinsiyyət üzvlərini də müayinə etməliyik. İkinci etapda keçirik ultrasəs müayinəyə. Uşaqlığı yumurtalıqlara baxırıq, uşaqlığa baxırıq, hə
Hər şey yaxşısa, yaxşıdırsa, orada problem yoxsa, artıq digər laborator müayinələr olur. Burada uca hormonlardır, burada artıq qan yaradıcı sistemdir, laxtalama faktorlarıdır. Bunlar da bizim üçün önəmlidir. Onları da araşdırırıq. Yəni, bir tək pasiyenti mənim qalaxmam var deməklə, biz ona səbəb göstərə bilməliyik ki, bu səbəbdəndir. Biz onları hamısı pillə-pillə araşdırmalıyıq. Bir də bayaq vurguladınız juvenil qanaxmalar ki, mən ona da toxunmaq istəyərdim ki, yeniyetmə yaş dövründə rast gəlinən qanaxmalardır. Bu, qız uşaqlarında olan adətən, belə deyək, öz-özünə sonra bərpa olunur. Yəni, qız uşaqları ki, yeni-yeni başlayırlar menstruasiya olmağa, 1-2 il ərzində onlarda disfunksiya olur. Gecikmələri ola bilər, daha çox qan itirə bilərlər. Ola bilər ki, bir dəfə oldu, bir də 3 aydan sonra oldu. Yəni, elə bir də bu çıqlın, məsəl üçün, qaydasını izah etmək lazımdır. Biz bir dəfə bundan bağlı gerək sujet hazırlayaq. Çıqlın qaydası, belə deyək ki, kobud səviyyədə desəm, həmişə edirəm, 2 yerə bölünür. Belə deyək, 30 gündürsə 15 gün başlanğıc, 15 gün sona doğru. 28 gündürsə 14 gün başlanğıcdan ortaya qədər, 14 gündə ortadan sona doğru. O ilk 15 gündə, 14 gündə başqa hormonların səviyyəsi yüksəlir. Hansılar ki, follikul yetişməsinə, hansılar ki, endometrium qalınlaşmasına. Mən biraz loru dildə danışıram. Hormonların adı ilə desəm, patientlər onun bir aşağı düşməyə bilərlər. Yəni, estrogenlərin artmasını gözləyirik, endometrium qalınlaşır. Yəni, demək olar ki, reproduktiv sistemdə istirahət mərhələsi yoxdur. Yoxdur. Tam tərsi, o elə qanıyanda istirahət edir, o elə follikul yetişdirəndə istirahət edir. Mexanizmi buna ibarət. Saat kimi işləyən bir mexanizm. Qanaxma da nə zaman olur? O saat mexanizmin bir yerində pozulma olursa, qanaxmalarımız da başlayır. İkinci fazada isə artıq lüteinləşdirici hormon, progesteron hormonunun səviyyəsinin qalxması olur və burada artıq orqanizmdə hazırlıq gedir. Necə hazırlıq gedir? Hamiləlik planlaşdırılmışsa və düşünülmüşsə və onun üçün nəsə olunubsa, hamiləliyə doğru gedir. Yox, hamiləlik planlaşdırmamışıqsa və heç bir şey olmayıbsa, burada artıq ikinci fazada menstruasiya, növbəti qanaxmaya doğru biz gedirik. Juvenil qanaxmalarda, yəni yeniyetmə yaş dövrü olan qızlarda hələ hormonlar arasındakı balans olmur, hormonlar arasında disbalans olduğu üçün, hələ yerinə oturuşmadığı üçün onlarda disfunksiya olur. Ona görə biz 16 yaşa qədər olan qız uşaqlarında əsasən hormonu təyin etmirik. Onlarda simptomatik müalicə verilir. Qanaxma varsa, qanaxmanı saxlayırıq. Və ola bilər ki, əgər anada, yəni nəsildə, birinci dərəcəli yaxınlarda qalxan var, vəzidə problem varsa, onları araşdırırıq. Ailədə qan problemləri varsa, onları araşdırırıq. Çünki qan xəstəliklərinin fonunda da juvenil qanaxma ola bilər. Amma adətən, yenə dediyim kimi, qız yeniyetmə qız uşaqlarında bu qanaxmalar. Yeniyetmələr müraciət eləyə bilər. Bəli, əlbəttə yeniyetmə. Ən azından bilə bilsinlər ki, burada problem var, yoxsa yoxdur. Heç olmasa, yəni onu həkimin dilindən eşitmək, o başqa bir şeydir. Həkim müayinələrdə deyir ki, narahat olma, bu keçib gedəcək. Onun psixoloji təsiri də var. Həqiqətən, görürsün, gəlir ki, doktor, siz dediniz, ondan sonra qaydasına da düşdü. Yəni, biz fokus eləmədik. Yəni, biz bilirik ki, burada problem yoxdur. Bu qaydasına düşəcək deyək, deyirik ki, qaydasına düşəcək. Və yaxud da deyirik ki, narahat olmayın. Bir ay ola bilər, bir ay olmaya bilər. Bu normaldır. 16 yaşa qədər biz bunu gözləyirik. Burada onsuz da ekstra bir dərman tələb olmadıqca vermirik. Çünki qaydasında olmayan şey biz kənarda müdaxilə eləməyimiz düzgündür. Orqanizmə şans veririk ki, 16 yaşa qədər bu öz otuzdursun. Əgər o vaxta qədər düzəlmirsə, ondan sonra biz hormonları yoxlayıb, ondan sonra artıq müdaxilə eləməyimiz düzgündür. Reproduktiv sistemdə ümumiyyətlə disfunksiya deyəndə sadəcə qanamanın çox olması nəzərdə tutulmur. Az olması da nəzərdə tutulmur. Gecikməsi erkən mərhəldə və s. deyil. Burada müəyyən nüanslar var ki, o nüanslara xüsusilə diqqət yetirmək lazımdır. Nələr nəzərdə? İnsan var ki, misal üçün bir ay oldu, üç ay olmadı. Və bunu bağlayır gəncliyinə, cavanlığına. Reproduktiv sistem ümumiyyətlə sikl başlayan gündən bütün xanımlara şamil olunur. Hamısın. Artıq döl yaradacaq yaşdasan, dünyaya döl gətirə bilərsən. Artıq sənin bu reproduktiv sistemin buna hazırlıq görür. Bu Allahın yaratdığı bir möcüzədir. Yəni bunun adı üstündədir reproduktiv sistem. Ona görə bu sistemdə hər hansı bir gecikmələr, atmalar, uzanmalar və s. Şiddətli ağrılar və s. varsa, bunu təqibdə saxlayın. İkinci ay təkrarlanırsa, həkimin konsultasiyalarını alın. Bu mütləqdir. O həkim konsultasiyası ən azından dediyimiz ki, bizi bilməməzliklərdən qoruyar, gecikmələrdən qoruyar. Psixoloji heç olmasa bilərik ki, hər şey yaxşıdır. Bunlar hamısı öz təsirini göstərir. Yəni, bir şikayəti olanda mütləq müraciət edin. Bir də ildə bir dəfə mütləq şəkildə, istəyir qız uşağıdır, istəyir ailədir, fərq etməz.
ultrasəs müalicədən keçə bilər. Yəni ailə qurmayıb biz onun cinsi orqanlarını, yəni xarici cinsiyyət üzvlərini yoxlamırıq. İçəri müdaxilə eləmir. Amma ən azından ultrasəs müayinə edib deyə bilərik ki, burada hər şey qaydasındadır. Ona görə ildə bir dəfə olan müayinələri belə Türklər demişkən aksatmayalım. Aksatmarıq. Yine de uşaqlıq qanaxmaları. Ama aslında bu reproduktiv biz disfunksiyalar deyende de bu ginekoloji bir çox xəstəliklərin de belki bir 5%'a kadar ne alır. Yani, ve her kadında rast gelinebilir. Yani ki her yaşta her kadında rast gelinebilen bir şeydir. Reproduktiv dövrde olsa belə kızlar düşünmeyin ki bu sadece sıkıldı. Bu bir çox xəstəliklərin ayrıca təhlükəli qrupumuz var bizim. Menstrual siklı bitmiş xanımlardır. Menopazda olandı ki onlara da ayrıca toxunaq. Mən təşəkkür etmək istəyirəm gəldiyinizə görə. Xoş oldu sizinlə söhbət. Minnətdaram. Bir daha xatırladım, amma ginekoloq Şöylə Əkbərov studiyamızın həkim qonağı idi. National Prime Hospitalda fəaliyyət göstərir. Müraciətlərinizə edə bilərsiniz. Türkan mağazasına